çıxarlar yaradır. Bu yarğanları da doldurmaq doğrudan da çətin olur. Bizim uşaq evinə qəbul el olunan, elindən uşaqlar gələn uşaqlar keçirdikləri bu stressdir, qorxudur, həyacandır. Onların gözünə baxanda hiss olunur. Bəyəxsiz özünüz də gördünüz ki, necə çətinliklə onlardan söz qoparardınız. Bu doğrudan bizim özümüzə də çətindir. Belə baxanda ən samballı psixoloqu da götürəndə onlarda çox vaxt çətinlik çəkir. Bu uşağın qəlbindəki, ürəyindəkini öyrəyənsin, çıxartsın. Bizə də çox vaxt çətin olur. Bizdən gəldilər, dedilər biz sənin atanıq, ananıq. Sən inanarsan? Cık, i̇nansam da getmərem. Niyə? Уже da Allah məni saxladı, nəbəs. Mən Allah məni saxlayır, canını atalazım, dedilər. Sərsən, bəlkə onlar səhv elib, bəlkə onları bağışlamaq olar. Onlar böyük şey. Mən bağışladım. Atamın var. bahçeye koyup getirir. Gece adamı üstüne doldurur. Git. Gel bir şey mi alıp getirir. Şu an alıp de samarda beni de uçtu. Ona göre sen istemezsin ki gelsin. Yok. Peki bizden geldi dedi bağışta beni. Neyse o. Demedi. Bizden indi gelse. İndi Buna gelse. Gelmedi. Bizden gelse he Malik. Bizden gelse atan ya ana. Sen bağışlayarsan mı? Gidersen ondan. Niye? İşte atam, atam ben atıp çiçeğe dedim. <laughs> Hamı mm. ben çok istemiyorum. Bir daha açam yedim bula. Ata anam nasıl istemiyorum. Bizden gelseler sen dalınca gidersen olar mı? Deseler bağışdı biz sən daha döyməyəcəyik, vurmayacağıq. Evə gedək, getməsən? Niyə? Sən ev istəmirsən getmək. Evə yaxşıdır. İki bağışda adi pauza əslində isə çox çətin düzülə biləcək bir baxq kəsiyi də bu məqam. Buuşaq ananın və evin nə olduğunu anlar, bilmir. Çünki o heç bir vaxt ana görməyib. İnsan dünyada yeganə varlıqdır ki, onu həmişə məhəbbətlə xilas etmək mümkündür. Ən çətin, ən islah edilməz, ən geri qaytarılması mümkün olmayan məqamı geri qaytarmaq üçün ancaq məhəbbət, məhəbbət, ancaq məhəbbət lazımdır. Yenə yəni, məhəbbət insan Həyatında böyük möcüzələr eliya bilər məhəbbət. Hətta bitkilərə belə cədad-cədad olmuşsa, hələ də yaşıl budaqlarla pekləndirmək olar. Deməli, ancaq məhəbbətlə xilas olmaq lazımdır. Täxillat olmağın özü də ancaq məhəbbətlə bağlıdır. Budu deyir ki, xilasınız naminə özünüz üçün bir ada yaradın və bu adaya doğru, bu məkana doğru üzün. Çatıb çatmamağınızdan əslı olmayaraq bu adaya getmək istəyinizin özü, bax bu inamın özü sizin xoşbəxtliyiniz və xilasınız olmalıdır. Xilasınız deməkdir. Deməli, xilas olmaq üçün bu adaya doğru getmək lazımdır və bu inamın özündə böyük məhəbbət dayanır. Siz Siz də inanın. Deməli inamla xoşbəxt olmaq olar. Özünüz inanın, xoşbəxtliyinizə inanın, səadətinizə inanın və körpələrinizi də bax bu məhəbbətlə xilas edin. Deməli xilas olmaq naminə ilk baxışda sizə bu gün mane ola biləcək körpələrin məhəbbətinə məhəbbətlə cavab vermək fətinə sizə bax xoşbəxt ola bilərsiniz. Xilas olmaq üçün xilas eləməli lazımdır. Mən xoşbəxt gedim. Həmişə anamın ad günü və ya ataımın ad günü. Və də ən çox sevdiyim şey yalnız anam və ata ancaq mən valideynlərimi çox istəyirəm. Elə bir ki, bax biz məsələn gülü də tapa bilərik. Məsəl şimyaqları da tapa bilərik. Hər şeyi tapa bilərik, amma valideynlərinizi, anamızı, atamızı tapa bilmərik yox. Dünyada təbii ki, hər kəs ana ham anasını sevir. Mən ana ilə yanaşı nənəmi də çox sevirəm. Çünki ıı, nənəm də mənim böyüdür. Necə deyirlər, nənəm də məni qayğıma qalır. Mən, mən də onu çox sevirəm, o da məni çox sevir. Çox istəyirəm. Mən evə çox sevirəm. İndi çünki altı getdi məni onu görəsən. Eee, sanki belə bir səbəbi var idi, sizə etməli idi yoxsa bu mənasını bilmirdim onun yaxdı. Mən onu, dedim ki, mən gedirəm kəndə, çıxdı getdi. Sorum da gəlmədi. Darıxdım onun içində. Əvvəllər darıxdım. Hə. Bir ay keçdi. Dözlədim, ürüm gəlmədi. Ata Evə zad axtardı, birdən məktub tapdı. Oxudum, mən də ondan sonra məktəbə getmədim. Oxudum, sonra ondan sonra bildik ki, anam atıb bizə. Sonra on, qardaşım o birisi, böyük, laf, böyük qardaşım və o birsə böyük lap böyük qardaşımla gəldi yanımıza. Öz səlmişdi divara təpiyirdi, iz qaldı elə divarda ayaqqabısa. Cən əvvəl bura gələndə Birinci ən çox kimi istəyirdin? Dalınca gəlsin. Gözləyirdin ki, anan gələ bilər dalınca. Mənim yox. Onsuz atam deyəndən sonra bildim ki, şuşa gələnd elə da. Tamam ümidi bir kəsdim. Hə. Amma ümidim var idi, bəlkə anan evə qayıdacaq geri. Hə. Çox istəyirdin evələr anana. Əvvə. Hə. Yandolda da çox istəyir. O səni çox istəyirdi. Hə. Eh, sən bu saat onu görsən, onu nə deyərsən? Biz Üzün nut fırlarımızdı. Biz nut fırlarımızdı. Yerində ilk baxışda adı nifrət, adi qızıb. Ancaq əslində böyük və ağrılı yaranın qəssə ola böyük məhəbbətin cavabsızlığından doğan amansız qisasdır bax bu nifrət. Keçdikizən əlimi başına çəkib sıxallayan yəni səni sevən, öpən, oxşayan biri. Heç... Qaçdım burdan, getdim 20 20 20 gün çeydə qaldım bulvarda. Belə də yaxın bulvardı orda-burda. Baxtlarla mə səs... orda oğlanlar. Sürücüsüz. Bunam, yazçıqlara da balaca getmədim onda ta. Aracı bir altı tox giydim. Heç alt yerə getməmişdim. Gətirdilər mə orda çayçıxanda işlədim. Cinə bir, bir qarınçaya yerə işlədim. Səra nə oldu bir günəm gəldim yatdım çayxana da bir tanımadım bir çay içdim yatdım səhər səhər durdum gördüm kim zaman başım sıxaldı görün bir arva hamilə cinfraqlıdan məydid məğdur de di dic oğlum nə yatmaz amda başmacan əvvəldə ona danışdım necə qatmışdın necə analığım əcəb hamsinə danışdım ona mən yozuya gəldim də qoç gedim evdə icazəğım səni gətirəcəm evimə aparacağam Körpələrin hamısı məhəbbət və nəvazişlə böyümür. Buca cavabsız suallarla və mənatsız axtarışlarla, hətta sındırılmış talilə də bunun təmlə ilə dərk edərək vaxtından əvvəl uşaqlığını tərk edib yaşlaşaraq böyüyürlər, qocalaraq böyüyürlər. Bəzilərinin hətta çox gözəl gətirir. Onlar valideynləri ilə onların məhəbbət və qayğı silahatı olurlar. Bəziləri isə bəzlərinin bəxti isə gətirmir. Nə ata, nə ana, heç bir məhəbbət və qayğıdan nə söhbət getmir. Ən yaxşı halda Ən uğurlu bəxtə olan adamlar quşağ övülür. Anamın əp-ap var. Həçən susdurulur. Bəyinə məsələmisən, dəstəyisən, keçəcəksən. Sağ ol, azad. Hələ ki bağışlayırlar. Nə qədər ki, imkan var, səhflərinizi düzəldin. Sonrakici olar. Sörpələrin qalbi sizdən böyükdür. Onlar bağışlaya bilməyən əməllərinizi bağışlamağa qadirdlər, hazırdılar. Bəlkə də bu sizin üçün son imkandır. Sevirəm sizi. Necə ola bilər ki, lazımsız bir əşya kimi, çox vaxtı adi bir çılafon küləyə atılır, adi bir torbaya qoyulur, parçadan tikilmişmi, yəradiki elə olub inandırım sizi belə kağıza pükülmüş, təzə doğulmuş uşağı göbəyi üstündə ola bilər ki, bir neçə saattır bu uşaq doğulub, onun da biz şahidə olmuşuq. Onu elə-belə püküblər atıblar zibil yığına. Kimsə kənardan eşidibmi, zibil atanda mı e, görüb nəsə tərpə tərpənir o kağızın içində, götürüb görüb ki, gətirib bəşə quyuya atıblar. Bilirsiniz küçəyə, bacıya, Zibilxanıya. Bir var ki, gəlir. Mən bir daha deyirəm ki, hardasa mən o qadınlara vərait qazandırıram indi. Çünki səbəb müxtəlifdir. Yəni, o gətirir əlinlə verir. Əlinlə verir. Doğrudan da ələsi olub ki, deyir ki, mənim yəni. Bəli. Hardasa onu bağışlamaq olar. Ananansa bağışlama. Sən, sən mənə atıb getmisən. Sən üzvə təhrirəm. Sən daş sürəksin dəşirə yoxsa mən də demişəm ki məən böyəndə ispam saymaram. Bəz böyəndə burdan çıxacam. Çıxanda mən direktorumun adını ana xaşiləcəm ki məni burada texniki peşə məktəblərinə qoysun. Niyə evə getmək istəmirsən? Həssib öyrənmizat öyrənib məktəbdə də qalacaq. Niyə evə getmək istəmirsən? Mən çöpəkdən gördüyümü görməmişəm. Nə görməsən? Mən anam necə atdı? Nəcə ne gəl bura tulladı. Onları övladlığa götürmək istəyəndə olan adamlar varsa əgər, olursa onlar təzədən o evə cəm atırlar. Ümumiyyətlə ev arzulayırlar, yoxsa yox. Atollaşım belə bir anlayış yoxdur. Yox, arzulayırlar. Bular arzulayırlar. Onlar hər şeyi arzulayırlar. Hətta Bəlkə bilmirəm siz baxmısınız belə bir kino var. De, Rusiya televiziyasında göstərilib. E, uşaq evində qızlar, oğlanlar necə gözləyirlər, hər gələn qapıya gələn e, anıya, artıq özən alay kimi